İstilikdə qan görünməsi hansı səbəbdən ola bilər? Prostat xərçənginin əlamətləri və müalicəsi. Ege Hospital Nuroloq-Androloqu Dr. Fəxri Quliyev danışacaq. İlk növbədə onun mənbəyini tapmaq lazımdır. Hər vaxtınız xeyir olsun. Verilişimizə Ege Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Bugünkü verilişimizdə qanlı CD ifrazından danışacağıq və verilişimizin qonağı Ege Hospitalda fəaliyyət göstərən həkim, uroloq, androloq Fəxri Doktor Quliyevdir. Salam Fəxri Doktor, hoş gördük sizi verilişimizdə. Fəxri Doktor, CD-də qanın görünməsi bu hər zaman insanı qorxuya salır və həmən həkimə müraciət eləməyə sövq eləyir. Və istəyərdim soruşum ki, hansı uroloji xəstəliklər zamanı CD-də qan görülə bilər? Dediyiniz kimi, qanlı CD ifrazı uroloji xəstəliklərdə bir neçə əsas şikayətlərdən qarşımıza çıxan şikayətlərin xəstələr adətən bunlarla bizə müraciət edirlər. Çox qəribədir ki, toplum olaraq bizim cəmiyyətimizdə böyrək və sidik yolları xəstəliklərində məsələn, uzun müddət ağrısı olan pasiyentlər həkimə müraciət eləmir, dözürlər, bir şəkildə türkiyə çarələrdən istifadə edirlər və ağrı kəsicilərdən istifadə edib ağrını ötüşdürməyə çalışırlar. Amma qanlı CD ifrazı olduğu andan etibarən eyni gündə və ya səhərsi gün həkimə müraciət edirlər. Doğru da edirlər təbii ki, amma kəş ki, bu digər ağrı şikayətində də eyni şəkildə davransaydılar. Qanlı CD ifrazı çox yüngül deməli, xəstəliklərin başlanğıcı olduğu kimi, çox ağır ciddi xəstəliklərin də başlanğıcı və hətta yəni, qanlı CD ifrazı olduğu anda artıq 5 aylıq bir CD kisəsi polipinin şiş xəstəliklərinin də göstəricisi olmuş ola bilər. Yəni, erkən çox başlanğıc bir halın xəstəliyin də göstəricisi olmuş ola bilər, gecişmiş bir xəstəliyin də göstəricisi olmuş ola bilər. Onun üçün bu hallarda qanlı CD ifrazının başqa şikayətlərlə, hansı başqa şikayətlərlə paralel getdiyi önəmlidir. Bu qanlı CD ifrazı deməli, mikrohematuriya və makrohematuriya dediyimiz iki terminolojik olaraq iki qrupa ayrılır. Birində CD ifrazında qan görməyə bilərlər pasiyentlərimiz. Bu CD nümunə analizində sadəcə görülmüş ola bilər. Digər halda isə total olaraq CD ifrazı tamamilə qanlı olmuş ola bilər. Deməli, bu ən banal böyrək daşı xəstəliyi və ya qadınlarda daha çox sistitlə əlaqəli olduğu kimi, dediyim kimi, prostat vəzin xərçəngi, xoş xəstəli prostat adenoması, CD kisəsinin polipi, ümumiyyətlə, CD yollarının xoş xəstəli bir problemləri, kistləri və digər xəstəliklərdə özünü göstərmiş ola bilir. Təbii ki, bu xəstəlikləri diferensiasiya eləmək üçün ilk bizim addımımız ultrasəs müayinəsidir. Kiçik bir müayinə ilə, qısa bir ultrasəs müayinəsi ilə sidik böyrək yollarının müayinəsini eləməklə problemin hansı orqanda olduğunu bilmiş ola bilər. Çünki sidik ifrazında qanın görülməsi bu həm böyrək probleminin, həm prostat probleminin, həm sidik səsi problemindən olmuş ola bilər. Sidik yollarından əmələ gəldiyi və çıxdığı istənilən bir yerin xəstəliyi ilə əlaqəli olmuş ola bilər. Ona görə ilk növbədə onun mənbəyini tapmaq lazımdır. Fəxri doktor, mənim belə bir sualım yarandı ki, məsələn, qeyd etdiniz ki, bir çox xəstəliklər zamanı, məsələn, qadınlarda sistitdən tutmuş və kişilərdə prostat vəzin xoş xəstəliyə törəmələrindən tutmuş bəd xəstəliyə qədər, yəni CD-də qanın görülməsi müşahidə oluna bilər. Bəs qan görünməmişdən öncə xəstə, məsələn, tutaq ki, prostatiti var xəstənin və yaxud ki, prostatın xoş xəstəli bir törəməsi var. Xəstə nə kimi şikayətlər olur xəstə, yoxsa birdən-birə CD-də qan görür xəstə? Prostat vəzinin adenoması və prostat vəzinin xərçəngi çox oxşar klinika ilə, şikayətlərlə özünü biruzə vermiş ola bilər. Bəzənsə, heç bir şikayət vermədən, şikayət verdiyi anda çox gecişmiş bir halda xəstəni qarşımıza çıxmış ola bilər. Onun üçün, bunun üçün erkən müayinə, screening deyil də erkən müayinə sayılır. 50 yaşından sonra kişi xeylaqlarının ildə ən az 2 dəfə uroloqun yanında olmağı check-up proqramlarına daxil olunur məksər ölkələrdə. Şikayət olsa da, olmasa da.
Bunun nə kimi bir özelliği var, nəyə görə bu lazımdır? Çünkü prostat vəzinin xoş xəstəliyi 50 yaşından sonra başlayır. Hətta biraz daha da gəncləşdiyi son illərdə qeyd alınır. Prostat xərçəngi də eyni ilə bu 50 yaşından sonra qeyd olunmağa başlayır. Ümumiyyətlə bir şey demək istəyirəm ki, prostat vəzi adenoması özü-özlüyündə götürəndə tam da bir xəstəlik, belə deyim, nazologiyasını tam hər zaman aid eləmirik. Niyə? Çünki 50 yaşından sonra hər kəsdə istisnasız prostat vəzi yavaş-yavaş böyüməyə başlayır. Hər kəsdə, bütün kişilərdə də olan bir böyümə prosesini biz xəstəliyi adlandıra bilmərik. Biz bunu yaşlanmanın bir başlanğıcı kimi eləyirik. Biz, çünki necə ki, hər zaman pasiyentlərimizə deyirik ki, saçınız ağara bilər, üzümüz qırışa bilər. Bu bir xəstəlikdirmi? Deyil. Biz bunu yaşlandırma adlandırırıq. Prostat adenoması da belədir. Yəni bu şikayətlərin başlanması ta hər zaman xəstəlik adlandırılmır. Nə zaman xəstəlik adlandırırıq? O zaman ki artıq bu özünü şikayətlərlə biruzə verilir. Ki bu şikayətlər nədir? Adətən çətinləşmiş, gücənərək, gecələr 4 dəfə, 5 dəfə və daha artıq CD ifrazına çağırış, yalansız CD ifrazlarına çağırış, yandırma ilə və ya ağrılarla CD ifrazına çağırış hissiyatı kimi şikayətlərlə adətən ilk şikayətlər bunlar olmuş olur. Daha sonraki mərhələdə şikayətlə təbii ki daha dərinləşir. CD ifrazının tam kəsilməsi, daşların əmələ gəlməsi, böyrəkdə genişlənmə, xronik silik yolu infeksiyaları kimi şikayətlərlə, yəni belə deyək, daha da vəziyyətin ağırlaşması ilə qarşımıza çıxmış ola bilər. Prostat xərçəngində də aşağı yuxarı CD-yə pis getmələr, yenə qanlı CD ifrazı da yenə müşahidə etmiş ola bilərik. Gecə CD ifrazına çağırışlar, yalansız CD ifrazının çağırışlar olur. Və ona görə bu şikayətlər bir oxşar olduğuna görə biz şikayət olmadığı dönəmindən, yəni 50 yaşı tamam olandan sonra ildə 2 dəfə uroloq müayinəsi tövsiyə edirik. Əslində bu uroloq müayinəsində də çox bir uzun bir müayinə yolu deyil. Qısa bir neçə müayinə ilə bu xəstəlik hansı xəstəlik olduğu və yaxud da xəstəlik olmadığını, yəni necə deyilə kontrol altında saxlamaq üçün oluna bilər. Bunlar sadə ultrasəs müayinəsi və daha önəmlisi qanda PSA dediyimiz onkomarkerdir. Bu PSA prostat spesifik antigen açıqlaması bu şəkildədir. Prostat üçün spesifik olan bir qan analizidir, markerdir, zülaldır. Bunu biz 50 yaşı tamam olmuş dediyim kimi bütün xəstələrə istisnasız veririk, şikayəti olan və ya olmayan. Hətta dediyim kimi xarici ölkələrdə ürək problemi üçün poliklinikaya müraciət edən xəstədə və yaxud qulağı üçün digər bir orqanlardan bir şikayəti olan xəstələrdə bu, necə deyərlər, bu marker yoxlanılır. Bu markerin PSA analizinin yüksək olması bizdə şübhə yarada bilir ki, bu prostat xərçəngidir. Sadəcə şübhə. Və bundan sonra artıq dərinləşir. Əgər PSA normaldırsa, biz əksər hallarda burada xoş xəstəli prostat böyüməsini düşünürük və xərçəngi necə deyərlər, istisna etmiş oluruq. Amma bu dediyimiz kimi hər 6 ayda bir yoxlanılmasında fayda var. Bu bizə nə qazandırır? Yəni erkən prostat vəzi xərçəngini diaqnostika eləmək istəyiriksə biz, ki bu önəmli bir şeydir. Çünki bilirsiniz xərçəng yəni ilkin mərhələdə tam sağaldığı halda gec mərhələlərdə təəssüflər olsun ki, nə qədər də tibb inkişaf eləsə, bugünkü gün xəstəmiz üçün çox bir şeylər eləyə bilmirik. Onun üçün bu PSA markerinin erkən vaxtda verilməsi, yoxlanılması yüksək olduğu halda ondan sonra necə deyirlər, xərçəngi differensiasiya eləmək, yəni dəqiqləşdirmək, kiçik bir prostat biopsiyası ilə bunu təsdiqləyə bilirik. Bu biopsiya dediyimiz prosedur 10-15 dəqiqəli bir prosedurdur. Xəstənin gündəlik həyatından ayıran bir prosedur deyil. Adətən xəstələrimiz səhərsi gün normal iş fəaliyyətinin başına dönmüş ola bilirlər. 10-15 dəqiqəli bir prosedurun asanlıqla bu diaqnostika olmuş oluna bilir. Fəxri doktor, son vaxtlarda yox, artıq uzun illərdir ki, efirlərdə müxtəlif belə deyə də qida əlavələrinin reklamları gedir və yaxud da dərman vasitələrinin reklamı gedir və adətən prostat əleyhinə olan, prostatit əleyhinə olan preparatların da reklamı gedir. Və bir çox insanlarla mən artıq söhbətdə görmüşəm ki, deyir ki, filan preparatı reklamı gedirdi, mən prostata görə bu preparatı qəbul eləyirəm. Həqiqətən də bu preparatlar xərçəngin qarşısını alırmı və xəstənin vəziyyətini yüngülləşdirirmi? Tutaq ki, CD çıxmasında problemi var və s. Bəli, dediyiniz kimi son illərdə bu dərmanlar... Yəni, çox üzr istəmək, həkmə gəlib o dediyiniz o iki dənə çox az məsrəfli bir prosedurdan keçmir, amma onu alıb içir, illərlə içir. Təəssüflər olsun ki, dediyiniz kimi bizim pasiyentlərdə bəzən daha da ağırlaşandan sonra o dərmanların qutularını, onların paraşok şəklində, qida əlavələri şəklində, çaylar şəklində, təksəfərlik dəyimləmə çaylar şəklində müxtəlif formalarda, satışlarda, apteklərdə var. Həkim resepti olmadan da xəstələrə verilə bilən bir şeylərdir. Amma dediyimiz kimi bunlar dərman deyil və bu sadəcə müalicənin
bir neçə preparatın içərisində yanaşı, köməkçi vasitə kimi istifadə oluna bilər. Heç bir halda bu dərmanlar, yəni həkim belə deyim, reseptoru olmadan bu təyin olunan çaylar, əlavələr müalicənin özəyini təşkil eləyə bilməz. Ona görə də onu alıb içib. Bu dərmanlar sadəcə bir reklam səfərində pasiyentin görüb, bir dəfə onu istifadə eləyib, effektini görmədi və bunun üçün hesablanmış bir şeydir. Yəni, bu heç bir halda rahatlama əldə eləməsi mümkün olan bir şeydir. Və dediyiniz kimi, o xərçəngin inkişaf dönəmini artıra bilər. Məsələn, birinci mərhələdədirsə, pasiyent uyar o preparata, bəli, qəbul eləyər və zaman keçdikcə artıq xərçəng böyürür, metastaz bəli, verir. Yəni, baxa bilər, məsələn, dediyiniz kimi, pasiyent bu çay mənə xeyirdir deyib, o çayı məsələn bir 3 ay içim görüm necə olur, hansı ki o 3 ay müddətində xərçəng növbəti mərhələyə keçmiş ola bilir. Bəli, doğrudur. Hansı ki biz deyəlim, o bu şikayətlər başladığı anda bəlkə də birinci mərhələdir. Müayinə olunmaqla təsdiq olunub, əməliyyatla tamamilə bu xəstəlikdən, yəni təkrar edirəm, tamamilə bu xəstəlikdən qurtula bildiyi halda bu çaylardan, bu əlavələrdən eləyib zaman itkisinə yol verir. Tam doğru. Zaman itkisinə yol verir. Bu da təəssüf olsun ki, mərhələnin atlamasına, üst mərhələlərlə yaxınlaşmağına, metastatik mərhələlərdə gəlməyinə səbəb olur. Fəxri ki, onun da müalicəsi daha çətin, daha daha məsrəfli və nəticəsi də hər zaman yəni xoş olmayan şəkildə olur. Doğrudur, Fəxri doktor. Sidikdə qanın görünməsi başqa hansı xəstəliklərimizə böyrək daşları? Bu bəli. Səbəblərdən ola bilər mi? Bəli, eyni zamanda yəni bu sidik yollarında istənilən belə deyim, kiçik travmalara səbəb olan istənilən xəstəliyində olmuş ola bilər. Dediyim kimi bu ən sadə iltihabi xəstəlik olub da əsasən də qadınlarda sistit olmalarına bağlı olur. Terminal hematuriya deyirik biz buna. Bunu necə fərqləndiririk biz? Adətən bu sidikdə qanın olmağın da xəstəliklərin biraz ipucusunu daşıyır. Məsələn, sidik ifrazının qadınlarda sidik ifrazının sonundan sonra bir neçə damcı qanın gəlməyi bu sistit üçün məsəl üçün xas olan bir şeydir. Prostat xərçəngində, sidik kisəsi törəmələrində tamamilə sidik qan olur. Yəni əvvəlində və sonunda deyil. Bunlar bizə yol göstəricilərdir, təbii ki, amma bu müayinələrdə öz təsdiqini tapmış olur. Daş xəstəliyində də eyni ilə sidik yollarında zədələnmə olduğuna görə, bu istər böyrək daşı olsun, istər sidik kanalının daşları olsun, istərsə də sidik hissəsi daşları olsun, bəzən hətta sidik kanalının iç hissəsində də ilişib qalan daşlar olsun, qanlı sidik ifrazına səbəb olmuş ola bilir. Biz bu dediyimiz kimi ilkin xəstəliklə anamnez, yəni sorğuda necə bir hansı xəstəlikləri düşünüb, daha çox nəyin üzərinə getdiyimizi necə qərarlaşırıq? Məsələn, desək ki, xəstənin heç bir ağrısız hematuriya, ağrısız qanlı sidik ifrazı ilə gəlirsə, biz bunu daha çox böyrək törəmələri, sidik kisəsi törəmələri ilə qeyd edirik. Ağrılarla müşahidə edilən qanlı sidik ifrazı böyrək daşından, sidik yollarının daşından xəbər vermiş olur. Təbii ki, yenə də ən bəsitindən diferensiasiya eləmək üçün ultrasəs müayinəsində bunu bilmiş oluruq. Böyrək daşı və ya sidik kanalı, sidik kisəsindəki daşlar asanlıqla ultrasəs müayinəsində görülə bilir. Böyrək daşları və sidik kanalı daşları üçün növbəti mərhələdə mütləq bir şəkildə kompüter tomografiya dediyimiz bir müayinəni eləyirik. Bu müayinə bizə o daşın tam olaraq necə azad eləyəcəyimizin yolunu göstərir. Bugünkü üçün isə bilirsiniz, elm texnika çox inkişaf eləyir, müasir mühəndislik, lazer texnologiyası tibbdə də günü-gündən daha da belə deyim, nüfuz eləyir, daha da yeni alətlər çıxır. Bugünkü gün biz endoskopik əməliyyatlar üzərində olan üstünlüyünü danışırıq. Hansı ki, 10 il öncə biz endoskopik əməliyyatların açıq əməliyyatdan necə üstün olduğunu, xəstənin həyat keyfiyyətini necə yüksək saxladığını, əmək qabiliyyətini çox tez bərpa elədiyi haqqında danışırdıqsa, məsələn, açıq əməliyyatlarla müqayisədə. Bugünkü gün biz endoskopik əməliyyatların da daha üst endoskopik əməliyyatlardan onlar müqayisədə xəstəyə daha hansı konfortlar verdiyini izah eləyə bilirik. Fəxri doktor, elə bu mövzuda danışmışkən istəyərdim elə yeni üsullar haqqında danışasınız ki, məsələn, dediniz, indiki endoskopik müalicələrin əvvəlkindən fərqi. Bəli. Hansı yeni üsullar var? Ən bəsitindən biz əgər böyrək daşı üzərindən bunu danışarsaq əgər, böyrək daşı xəstəliyində ənənəvi açıq əməliyyatdan bugünkü gün bu tərk olunmuş bir əməliyyat sayılır. Demək olar ki, açıq əməliyyatlar istifadə olunmur. Çox ciddi böyrək anomaliyalarında, yerləşmə anomaliyalarında, yəni böyrək öz yerində yerləşməlisə, qarın boşluğunda fərqli yerlərdə yerləşərsə, ki onlar üçün də artıq yenə deyirəm, qapalı əməliyyatlar tərcih eləyə bilirik. O açıq əməliyyatlar demək olar ki, tarix olub. Qapalı əməliyyatlardan istifadə olunur, son artıq 10-15 ildən rutin istifadə olunur. Amma bunlarla yanaşı, deməli, daha da üst endoskopik əməliyyatlar var.
Biz böyrək daşı üçün istifadə elədiyimiz ənənəvi endoskopik əməliyyat, ənənəvi endoskopik əməliyyat böyrəyə kiçik bir dəlikdən daxil olub daşların təmizlənməsiydi. Kiçik bir şəkildə desək, bu zaman nə olurdu? Biz təxminən 1 santimlik bir dəliklə böyrəyin içərisinə daxil olub daşları təmizləyirdik. Burada bir böyük bir kəsik olmurdu. Xəstələr 2 gün, 3 gün xəstəxana şəraitində qalıb normal iş fəaliyyətinə dönə bilirdilər. Amma bugünkü gün biz fleksibl uretroskopiya dediyimiz və ya mini perkutan nefrotripsiya dediyimiz deməli endoskopiyanın digər növlərindən istifadə edirik. Bu artıq biz məsələn bir öncəki standart bir prosedurda xəstə 3 gün xəstəxanada qalırsa, bugünkü gün mini perkutan nefrotripsi ilə xəstə 1 gün xəstəxanada qalır. Bu çox yaxşı göstərir. Real 1 gün qalır. Bəzən biz xəstəni daha mən biraz ağrıdım, bir gündə qala bilərəm, xəstəri bu başqa bir şeydir. Amma real olaraq xəstə həmin günü gəzir. Həmin günə evə belə gedə bilir. Sadəcə biz anesteziya aldığına görə bir gün xəstəxana şəraitində saxlayırıq. Böyrək daxilinə xüsusi borular yerləşdirilirdi əməliyyatdan sonra standart endoskopik əməliyyatlar. Bugünkü gün o borular belə işlədilmir. Xəstə üçün çox konfortludur. Bundan əlavə, əvvəl daha belə deyək, 1 santimlik bir dəlikdən böyrək içərisinə daxil olursa, bugünkü gün 4 millimlik bir dəliklərdən daxil oluruq. Əslində, ölçücə bəzən pasiyentlərimiz düşünə bilər ki, 1 santim oldu və ya 4-5 millim oldu. Doktor, orada yarım santim fərq var. Çox mu şeydir? Çox fərqi var. 1 santimlik bir dəlikdən daxil olanda tam olaraq o böyrənin o hissəsi deyil. Yəni, ölçü versək, 85 mm kvadratlıq bir geniş bir ətrafında da bir santima yaxın bir sahədə böyrək zədələnməsi olur. Təbii ki, nə qədər kiçik dəlikdən böyrək içərisinə daxil olarsaq, o qədər də şey olur. Deməli, bu alətlər miniatürizə olunmuş alətlərdir. Yəni, ölçüzə qat-qat kiçildilmiş, amma effektivliyi öncəki əməliyyatın qədər effektiv, hətta ondan daha effektiv olur. Yenə biz daşları silik yollarının istənilən yerindən təmizləyə bilirik, amma bunu öncəkilərlə müqayisədə daha minimal travma eləyir. Bunun da sübutu xəstənin eyni gün və ya səhərsi gün evə gedə bilməsi, ta o birisi gün artıq işə çıxa bilməsi, real işə çıxa bilməsi. Çünki endoskopik əməliyyat eləyirik, xəstə evə gedir. Bu hələ onun əmək fəaliyyətinin bərpa olunması demək deyil. O ev şəraitində dönmüş ola bilər, amma əmək fəaliyyətinə dönmüş hələ hazır olmuş olmur. Amma hansı ki indi biz bilirik ki, yəni günlük iş həyatından ayrılmaq çox çətinliklər törədir hər kəs üçün. Bu xüsusi bu mini perkutan dediyimiz alətlərdən, nefroskoplardan istifadə eləməklə miniatürizə olunmuş bir alətlərdir. Kiçik dəliklərdən daxil olmaqla dediyimiz kimi əvvəlki nəticələrdən də daha yaxşı nəticələrə vəsilə olmuş oluruq. Fəxri doktor, daşın ölçüsündən asılı olaraq və yəqin ki, yerləşmə növündən asılı olaraq üsullar seçilir. Bəli. Yəni harda yerləşmə, yəni hansı müalicə üsulu seçiləcək. Bəzən də bilirəm ki, uroloqlar gözləmə taktikası seçirlər. Ki daş varsa toxunmaq lazım deyil, çünki özü düşə bilər. Bu, hansı ölçülü və hansı növlü daşlara aiddir ki, gözləmə taktikası seçilə bilər? Deməli, çox doğru qeyd elədiniz. Ümumiyyətlə, daş üçün bəzən pasiyentlərimiz bir ultrasəs müayinəsi eləməklə, onu necə deyərlər, el dilində desə, əllərində bayraq eləyirlər. Bu qədər ölçüdə olan daşdır. Amma bilmələrini istəyirəm ki, buradan da bir mesaj vermiş olaraq pasiyentlərimizə, bizi dinləyənlərə. Yəni, ultrasəs müayinəsində olan görüntü birə-bir içərdəkinin güzgüsü deyil. Çox zaman biz daha dərin müayinədə, ki bu kompüter tomografi müayinəsi sayılır, kompüter tomografi müayinəsi eləməklə çox biz rastlaşırıq. Bir daş olduğu halda iki daş görmüş oluruq və yaxud da ki, böyrəyin CD kanalının hansı tam olaraq yerini göstərməsini ultrasəs müayinəsində fərqli görülmüş olur, tomografiya çəkili daha dəqiq olur. Bu o demək deyil ki, qəti, yəni ultrasəs müayinəsi səhv bir müayinədir, yanlışdır, eləməyin. Xeyr, sadəcə ultrasəs müayinəsi ilk bir müayinədir, ilk addımdır. O daşın varlığını, bundan sonra daha da dərin müayinə olunmasını gərəkdirdiyini göstərir bizə. Daşın olub da siz mütləq uroloqa müraciət eləməli, sizin, yəni belə deyək, göstərgəsidir. Dediyiniz kimi, daşların da bu tomografiya çəkdikdən sonra daşların ölçüsündən, yerindən tomografiya bizə eyni zamanda daşın yumşaqlığı yoxsa sərt daşı olduğu, bu da bizim üçün müalicə planı üçün çox önəmlidir. Çünki biz yumşaq daşları kənardan daş döymə dediyimiz distansiyon, məsafədən daş döymə dediyimiz, hansı ki burada heç bir anesteziya istifadə olunmur, xəstə yəni proseduru alır, evinə ayrılır. Olunmaqla bərabər daha sərt daşlarda bunu eləməyin bir mənası qalmır. Ona görə tomografiya vacib bir müayinəmiz olur. Yumşaq daşların ölçüsüyə görə və daşın yumşaqlığına görə hansı növü seçəcəyimizi qərarlaşdırmış oluruq. Daş adətən biz CD kanallarına düşən 5-6 millimlik daşlar üçün, 7 millimlik daşlar üçün pasiyentlərimizə necə deyilə bir şans veririk.
dərman müalicəsi ilə onları düşürtməsi üçün biraz necə deyilə, gözləmə taktikası seçirik. Müəyyən dərmanlarla dəstək olmağa çalışırıq. Bol maye aldırmağa tövsiyə edirik xəstələrə ki, daş öz təbii yolundan düşsün. Bu adətən daha öncə daş düşürtmüş pasiyentlərdə bu daha rahat düşür. Çünki bir dəfə daş düşürdən adamda CD kanalları buna adaptə olmuş olur, genişləmiş olur. Eyni ölçüdə daşları düşürdə bilirlər. Amma bu da hər kəs üçün eyni deyil. Yəni doktor dedi ki, məndə 5 mm'lik daşdır, o mütləq düşəcək. Bu da həmişə olan bir şey deyil. Çox təəssüf olsun ki, 3 mm'lik daşı düşürdə bilməyən pasiyentimizdə gördüyümüz olur. 12-13 mm, yəni 1.2, 1.3 santimlik belə düşürdə bilən pasiyentlərimiz olur. Bu biraz individuallıq daşıyır. Yəni mütləq bir kriteri yoxdur bunda. Bəli, mütləq bir kriteri yoxdur, mütləq bir ölçü yoxdur. Amma ümumən 5-6 mm'lik bir daşlar üçün xəstənin şikayətləri çox şiddətli deyilsə, ağrı sindromu çox güclü deyilsə, gözləməyə üstünlük veririk. Bir həftə 10 günlük bir müalicə sonrasında daş yerində tərpənmə, ilerleme, daha aşağı segmentlerine kanalın düşmədiyini görersek, o zaman endoskopik müdaxilə edirik pasientlerimizin. Minnətdaram Fəxri doktor. Əslində mövzumuz çox genişdir. İnşallah növbəti verişlerimizin birini düşünürəm ki, məhz müalicə taktikaları haqqında bir mövzuya həsr eləyə. Çünki düşünürəm tamaşaçılara bu çox maraqlı olacaq. Təşəkkür edirəm sizə. Hörmətli tamaşaçılar, bugün biz Sidikdə qanın izlənməsi mövzusunda danışdıq və verişimizin qonağı Ege Hospitalda fəaliyyət göstərən həkim uroloq androloq Fəxri doktor Quliyev idi. Hər həftənin 1-ci, 3-cü, 4-cü günləri saat 12-də bizə baxmağı unutmayın. Öncə səhətimiz.